Tanınmış kimyaçı alim, Azərbaycan Milli Elmlər Akademiyasının həqiqi üzvü professor Rəfiqə Əlirza qızı Əliyevanın anadan olmasından 85 il ötür. Görkəmli alimin doğum günü ilk dəfədir ki, onsuz qeyd edilir. Yubiley tədbirinin birinci fəxri xiyabana gələrək Rəfiqə Əliyevanın məzarını ziyarət etdilər. Milli lider Heydər Əliyev və oftalmoloq alim Zərifə xanım Əliyevanın məzarları da ziyarət olundu. Daha sonra akademikin yaradıcısı olduğu və rəhbərliyi etdiyi Ekoloji Kimya və Ətraf Mühidin Mühafizəsi Elmi Təqqat Laboratoriyasının qarşısında xatirə barelyefinin açılışı oldu. Rəfiqə xanımın nailiyyətlərindən hər zaman fəxrlə eşitmişik, qurur duymuşuq və əsas ən böyük nailiyyəti onun tələbələrinin. Biz Rəfiqə xanım Əliyevanın tələbəsi çox böyük fəxarət hissi ilə demələridir. Biz bunu dəfələrcə eşitmişik və onu da qeyləmək istəyirəm ki, Rəfiqə xanımın təhsildə, elmdə verdiyi tövbələr böyük bir irsdir. Yubiley mərasimini giriş sözü ilə açan Bakı Dövlət Universitetinin rektoru Abel Məhərramov ömrünün böyük hissəsini bu ali təhsil ocağında ixtisaslı kadrların hazırlanmasına sərf edən alimin pedaqoji xidmətlərindən danışdı. Bildirdi ki, Rəfiqə xanımın yetişdirmələri Azərbaycanla yanaşı dünyanın bir çox ölkəsində fəaliyyət göstərir. Böyük alimdən öyrəndikləri bilikləri bəşəriyyətin tərəqqisinə sərf edirlər. Milli Elmlər Akademiyasının prezidenti akademik Akif Əlizadə də Rəfiqə Əliyevanın səmərəli elmi fəaliyyətindən Respublikamızda kimya elminin inkişafına verdiyi tövbələrdən danışdı. Qeyd etdi ki, Rəfiqə Əliyeva 400-dən artıq elmi əsərin, 25 dərslik və dərs vəsaitinin 20 patentin müəllifidir. Rəfiqə xanım özü çox qəribə belə situasiya alındı ki, Rəfiqə xanım seçdiyi yol elə bir yeganə kimya elmində yoldur ki, o analitik kimya istiqamətində Azərbaycanda bu günləri deyə bilərəm ki, elə bir görkəmli alim yoxdur. Rəfiqə xanım eyni zamanda gözəl ana, gözəl rəhbər olaraq həm öz ailəsinə, balalarına, həm də tələbələrinə, onu əhatə eləyən tələbələrinə, bütün gənclərə böyük analıq ürəyi ilə yanaşan bir qadın idi, alim idi, müəllim idi. Görkəmli alimin ailə üzvləri adından çıxış edən qızı Sevinç Hacıyeva yubileyin yüksək səviyyədə təşkili üçün hər kəsə təşəkkürünü bildirdi. Mehman Davudoğlu, Rüfət Əliyev, Lider TV.